Təbii ki, nəstəyin. Salam aleykum, Vilayət TV-nin dəyərli, hörmətli izləyiciləri, xoş gördük hər birinizi. Eyni zamanda verilişimizə yeni qoşulan tamaşaçılarımızı da salamlayırıq. Hər birinizə xoş günlər arzu edirik. Ümid edirəm, verilişimiz sizlər üçün maraqlı olacaq və həm bizlər, həm sizlər bu veriliş boyunca danışılan, xüsusilə Qurani Kərimdən, məsumlarımızın hədislərindən gələn istinadlardan həyatlarımız üçün bir bəhrə götürə biləcəyik. Dəyərli izləyicilərimiz, dedik ki, İslam dini gəlməklə qadının yüksək dəyəri bərpa olundu. Əslində, qadın o dəyər ki, o qadının idi, qadın o dəyərə sahib idi. İslam dini gəldi, həmin o dəyəri qadına təhvil verdi və beləliklə, qadınların məqamı yüksəldi, qadınların haqları, hüquqları bərpa olundu. Dedik ki, Peyğəmbər dedi ki, sizin aranızda ən yaxşınız məhz xanımlarınızla mehriban, nəzakətli davranan. Bəli, çox önəmlidir ki, bir bəy ailəsində xanımı ilə mehriban davransın. O qədər Peyğəmbər möminlərə cümə namazlarında olsun, istər ümumi belə məclislərdə olsun, o qədər tövsiyə edərdi ki, çünki cahiliyyət dövründə dediyimiz kimi təəssüflər olsun ki, qadınların heç bir dəyəri olmadığı üçün, qadın ümumiyyətlə bir əşya gözündə göründüyü üçün bu adətənələri, bu cahil düşüncələri aradan aparmağa görə Peyğəmbər tez-tez həmin o möminlərə yeni iman gətirmiş, yeni müsəlman olmuşlara tövsiyələr edərdi bu var. Hətta dediyimiz kimi çox təəssüflər olsun, İslamdan öncə cahiliyyət dövründə qız uşaqları diri-diri bastırılırdı və bu amansız, acı və çox vicdansız bir hərəkət İslamın gəlməyi ilə aradan qaldırıldı. Aradan qaldırılmasına baxmayaraq yenə də ərəblər içərisində iman gətirilmişlərdən əlavə müşriklər var idi, başqa dinlərdə olanlar var idi. Onlar tez-tez Peyğəmbərdən belə deyək, şikayətlər edirdilər ki, niyə bu düşüncəni aradan qaldırır? Nəyə görə? Axı, qız uşaqları həqiqətən də bir atanın biabır olması deməkdir. Bir atanın oğlan uşağına sahib olmaması, o atanın abrının getməsi deməkdir onlara görə. Və bir çox səbəblər var idi. Onlar niyə qızları diri-diri bastırırdılar ki, biz bunlar haqqında uzun-uzadı danışmışdıq. Peyğəmbər neynədi? Peyğəmbər qız övladına sahib olduqdan sonra hədislərdə qeyd olunur ki, xanım Fatimə-i Zəhranı tez-tez qucağına alırdı və Mədinə küçələrində gəzirdi. İnsanlara göstərməyə çalışırdı ki, baxın, qız övladları böyük bir Allah tərəfindən verilmiş bir hədiyyədir, bir lütfdür və bunların qədrini bilmək lazımdır. Nəinki onları diri-diri bastırmaq? Peyğəmbər öz əməli ilə insanlara haqqı çatdırmağa çalışırdı. Bəli, dili ilə də çatdırırdı. Bəzən isə elə bir cəmiyyət formalaşır ki, onlara dil ilə nə isə çatdırmaq çox təəssüflər olsun ki, mümkün olmur. Mümkün olsa da çox az faydasını görə bilirik. Elə cəmiyyətlər olur ki, mütləq orada əməl göstərilməlidir, əməli insanlara sərgiləmək lazımdır. Və Peyğəmbər belə elədi. Öz qız övladlarını, qucaqlarını qucağına alırdı və küçələrdə gəzirdi, dolaşırdı. Xüsusilə insanlar olan yerlərdən keçirdi ki, görsünlər ki, qızlar dəyərlidir. O qədər Allah qadınlara məqam verdi, o qədər Allah qadınların məqamını yüksəltdi ki, Peyğəmbər dedi ki, cənnət anaların ayaqları altındadır. Bəli, cənnəti sərdi anaların ayaqlarının altına ki, cənnət o boyda böyük bir, əzəmətli bir yerdir və insanların düzgün əməllərinin müqabilində insanlara cənnətdə hər hansısa bir dərəcə verilir. Bütün cənnəti vermirlər. Hansısa bir dərəcəni verirlər. İnsan bir ömür boyu nəfsini günahdan saxlayır. İnsan bir ömür boyu dünyada vərəyə riayət edir. Yəni, nəfsini bütün haram işlərdən, günah işlərdən saxlayır ki, cənnəti əldə edə bilsin. Ürək istəyən bir şey ola bilər, nəfsi çəkən bir şey ola bilər, amma ona yaxın getmir ki, qoy mən özümü günahdan saxlayım ki, Allah mənə cənnəti versin. Və Allah bu işləri müqabilində ki, günahdan çəkinmək özünüz də bilirsiniz ki, çox çətin bir şeydir. Xüsusilə dünyada günahdan çəkinmək və xüsusilə bu zamanda imanı qorumaq, günahdan uzaq durmaq olduqca çətindir. Və bu çətinlikləri müqabilində, ibadətləri müqabilində, şeytanın vəsvəsəsinə uymamağın müqabilində, nəfsi hər an
kontrol eləməyə müqabilində Allah gəlir insana cənnəti verir. Cənnətdə bir dərəcə verir. Çünki hər insanın savabı, yaxşılığı, əməlləri, ibadətləri, itaətləri eyni deyil ki, fərqli-fərqlidir. Elə ona görə də cənnətdə alacağımız o yerlərdə, alacağımız o mükafatlar da fərqli-fərqlidir. Biri var ancaq vacib namazını yerinə yetirir, amma ixlasla yerinə yetirir. Biri var həm vacib namazını yerinə yetirir, həm müstəhəbləri. Onu da ixlasla eləyir. İkisi də ixlasla eləyir, amma əməllərin sayında fərqlilik var. Birində, ikisində vacibat var, amma birində müstəhəbat da var. Və bu insan ki, müstəhəbata da yerini, müstəhəbata da riayət eləyirdi, bunun cənnətdəki məqamı obrindən daha yüksək olur. Və bu cənnəti anaların ayağının altına sərdi Allah. Dedi ki, o analar ki, təbii ki, Allaha iman gətiriblər. O analar ki, İslam dininə iman gətiriblər. O analar ki, cənnətə qəbul edirlər. O analar yox ki, deyəndə deyirək ki, cənnətə kim gedib, cənnətə kim bilir. Onlardan söhbət getmir. Möminə bir anadan söhbət gedir ki, o analar ki, Allaha iman gətirib. Allahın vacibatlarına riayət edir. Allahın haramlarından bacardığı qədər uzaq durur. Günahlardan bacardığı qədər çəkinir. Həmin anaların ayaqlarının altına sərdi cənnət Allah. O qədər qadınlara, qız uşaqlarına hörmət bu dində var ki, o qədər qadınlara şəfqətin duyulması, mərhəmət, məhəbbət, hörmət, bunlar önəmlidir, deyir Allah, deyir, bunlar mütləq olmalıdır. Hədislərdə qeyd olunur ki, bir ata, əgər qız övladı varsa, evə gələndə onun üçün həmişə hədiyə alsın. Qız uşağının könlünü belə sevindirsin, deyirlər. Bu, oğlan uşağı üçün çox təkid olunmur. Alınsa daha yaxşı, amma çox təkid olunmur. Qız uşağı üçün daha çox təkid olunur. Təkid olunur ki, evə gəlirsiniz, xırda bir şey, çox xırda. Yəni, böyük bir şeydən söhbət getmir, çox xırda. O uşağın könlünü sevindirəcək bir şey. Görmüsünüz, uşaqlar belədir, adi bir xırda bir şeydən bəzən sevinirlər. Hətta əlimizdə düzəltdiyimiz bir kağız parçasından düzəltdiyimiz bir hədiyəyə oxşayan nəqli kağızlardan bir şeylər düzəldək verək onlara, sevinəcəklər. Uşaqların ümumiyyətlə xüsusiyyəti budur. Xırda bir şeydən sevinirlər. Hədislərdə qeyd olunur ki, çalışın qız övladlarınızı sevindirəsiniz. Saysız, hesabsız hədislərimiz var. Peyğəmbər bir gün oturmuşdu Mədinə məscidində xütbə eləyirdi. Dedi ki, kim ki üç qızı var, kimin ki üç qızı var və bu üç qızı böyüdür, layiqınca böyüdür, tərbiyə verir, onları evləndirir, bu ata cənnəti qazanıb. Üç qızı övladı olan atadan söhbət gedir. Bir nəfər qıraqdan dedi ki, ya Rəsulallah, mənim ki qızım var, mən də layiqınca onları böyüdürəm, tərbiyə verirəm, indi mən cənnəti qazanmayacam, Peyğəmbər dedi, sən də qazanacaqsan. Bir nəfər qıraqdan dedi, ya Rəsulallah, bəs bir qızım olsa necə? Dedi, sən də qazanacaqsan. Qız övladına bu qədər yer verdi İslam dini. Halbuki biz dedik, İslamdan öncə, çox-çox öncə, çox-çox öncə nələr baş verirdi cəmiyyətdə? Qadınlar necə istismar olunurdu? Şəhvətə məhkum olan bir əsir idi qadınlar. Kişilərin şəhvətinə məhkum olan bir əsir idi, İslam dini gəldi, onlara azadlıq verdi. Onları o qədər qorumaq istədi ki, qadınları o qədər pis gözlərdən, pis nəfslərdən, şəhvəti hisslərdən qorumaq istədi ki, onların tanınmaması üçün, onların əzab, əziyyət görməməsi üçün hicabı nazil elədi, hicab ayəsini nazil elədi. Dedi, hicabı var, riayət elə ki, şəhvəti hisslərin qurbanı olmayasan, səndən istifadə olunmasın. Ötən verilişimizdə dedik, biz həmişə deyirik və bu bizim sözümüz deyil. Bu, İslam dininin əsaslarında var, təməlində var, İslamın öz qayda qanunlarında var. İslam dini deyir ki, qadından istifadə olunmamalıdır. Qadından heç bir şəkildə istifadə olunmamalıdır. Qadın, səni azad yaratmışam. Sənin öz haqların, hüquqların var, bunlara riayət elə. İffətivi qoru, öz məqamıvı bil. Amma baxırsan ki, gənclərimizin aşiqi olduğu qərbdə qadından necə gəldi istifadə eləyirlər? Necə gəldi?
Və dedik, ötən verişimizdə çox misallar çəkdik bu barədə. İslam bunu qəbul eləmir. Baxırsan ki, qərbdən keçib də bizə. Mənbəyi, mənşəyi bilinməyən bir günü müəyyən eləyiblər və bunu qadınlar günü kimi qeyd eləyirlər. Həmin gün qadınlara gül verilir, çiçək verilir. İlin 12 ayının 12-sini də və bütün günlərini evdə həyat yoldaşı ilə dalaşan bir bəy, həyat yoldaşına hörmət qoymayan bir bəy, həyat yoldaşının qəlbini qıran bir bəy, ona nəzakət göstərməyən, onu dinləməyən, ona məhəbbət göstərməyən bir bəy görür dostu həyat yoldaşına gül alır, deyir, əşim qoy, mən də bir dənə alım. Bir dənə gül alır, gətirir, verir həyat yoldaşına. Bir saatdan sonra yenə eyni şey. Allah deyir, bu bir gün lazım deyil ki, sən nəyəsə xatir, kiməsə xatir, əşi hamı alır, mən də alım deyib gedib bir gül alıb gətirib verəsən yoldaşıma. Allah deyir ki, ilin bütün ayı, bütün günü sən qadına mərhəmət etməlisən, sən qadına şəfqət göstərməlisən, sən qadınla nəzakətlə davranmalısan, onun hisslərinə, onun düşüncələrinə hörmət etməlisən. Nəinki bir gün, qadınlar günü bir gün qeyd olunmalıdır, qadınların elə bütün gün qadınlara aid olmalıdır. Sən bütün günündə evdən çıxırsan çölə, onunla mehribancasına sağlaşıb getməlisən. Evə gəlirsən yenə eyni şəkildə. Bəli, biz dərk edirik, bəzən kişilərin çox güclü rejimli işləri olur, çox yorulurlar, bəli, çöldə olurlar, bayırda olurlar. Bunlar dərk olunandır. Amma bununla yanaşı yenə də din tələb edir ki, bir bəy xanımı ilə mehriban olsun. Bacardığı qədər onun qəlbini qırmasın. Əgər qəlbini qırıbsa da, tez onun qəlbini alsın. Qoymasın ki, xanım incinsin, göz yaşı axıtsın. Çox təəssüflər olsun ki, bəzən psixoloji şiddətlə yanaşa, fiziki şiddət də qadına göstərilir. İslam dini bunu qəbul eləmir. Heç bir halda qəbul eləmir. Qadına fiziki şiddət qəbul olunmazdı. Qarşılaşırıq, bugünkü zamanımızda var. Çox təəssüflər olsun, bu qədər güclü təbliğatlar olunur, bu qədər dini insanlara çatdırmaq istəyən insanlar var, xətiblər var, xütbələr olunur, ruhanilərimiz var. Amma yenə də baxırsan ki, fiziki şiddət ailələrdə mövcuddur. Təəssüflər olsun. Bəy elə bilir ki, öz gücünü, öz böyüklüyünü, bəli, bəylər qadınlara nisbətən güclü xarakter tərəfdən, xüsusiyyət xarakter baxımından güclü ola bilərlər. Və bu xarakterin güclülüyünü fiziki şiddətlə göstərməyə çalışırlar. Amma bu çox yanlışdır. Dinimiz bunu qəbul eləmir. Bu doğru bir şey deyil ki, sən öz güclülüyünü qadına əl qaldırmaqla göstərəsən. İslam dini bunu heç bir halda qəbul eləmir. Buna çox diqqət eləmək lazımdır və insanların düşüncələrinə, insanların şəxsiyyətlərinə hörmət qoymaq lazımdır. Xüsusilə, əgər bu insan sənin həyat yoldaşındasa, qarşında dayanıbsa, sənin həyat yoldaşındasa, ona yüksək hörmət qoymalısın. Bu həm qadın üçün, həm kişi üçün təbii ki, keçərlidir. Təşəkkür edirəm, bugün də bizi izlədiniz. Minnətdaram hər birinizə. Təbii ki, mövzumuz qaldığımız yerdən davam edəcək, amma növbəti verilişimizdə, növbəti günümüzdə. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh.